eləyirəm. Mənim səsimi eşitmirlərsə, balam, vay balam, ay balam, gəl mənim canıma. Gəl məni bu baladan qutar. Mən balama səslənirəm, ölüyə səslənirəm. O qədər ki, diriyə səsləndim, dirilərdən bir hal olmadı. Ay balam, vay balam, nəşən balam, sənə səslənirəm. Gəl dur mənim yanımda, gəl səsimə səs ver. İstəyirəm, gətir ver. Necə sənə bala vermişəmsə, gətir ver mənə balamı. Şəhidim tibb xidməti rəisi baş leytenant Babayev Rəşid Şəmsəddinoğlu. Bizə göndərilən, Allahın bizə göndərdiyi Quranda var ki, biz Quran üzrə hərəkət eləməliyik. Quranda var ki, ana haqqı Tanrı haqqı deməkdir. Yəni analar, cənnət anaların ayaqları altındadır. Bizə əcaba edilən bu haqsızlıq, bizə edilən bu zülüm nədən irəli gəlir? Bir hansı qanunlarla yaşayırıq? Əgər Allahın qanunlarla yaşayırıqsa, deməli bizə bir hörmət olunmalıdır. Heç bir şəhid anası kimi deyil, bir ana kimi, övlad dünyaya gətirən bir ana kimi bizə hörmət olunmalıdır. İkinci də ki, şəhid anası kimi biz dövlətə, vətənimizə, xidmətə övlad vermişik, bala vermişik. Biz o biri şəhid analarından iki qat zülm içindəyik. O biri analar əgər övlad dağı çəkirsə, övlad acısını yaşayırsa, biz isə həm övlad acısını yaşayırıq, həm də bizə olunan bu haqsızlığın acısını yaşayırıq. Bizim tələblərimiz odur ki, biz prezidentimizdən uşağımızın statusunu istəyirik. Biz onun şəhid olduq, şəhiddir zatən. Amma biz onun şəhidlik statusunu istəyirik. Biz, məni kimi analar 10 ildir, eləsə ana var 10 ildir, 20 ildir, 5 ildir, mən 3 ildir bu yollardayam. Bizi buradan ora göndərirlər, oradan bura göndərirlər. Axırıncı dəfə Müdafiə Nazirliyindən bizə gəlmişik, keçən həftə orada olmuşuq, hüquq müdafiəsi üzrə bizə biri, Rövşan Talıbovdur yəqin. Deyir ki, mən sizin işinizi necə aça bilərəm, məni işdən çıxardarlar. O bir şey, deyib, zampalitlərin idarəsindən, ictimai idarına idarə etsə bilmirəm, hansı ücü beynimi dağıdıblar o qədər. Onlar da deyir ki, şəhidin getdiyi döyüş yolunu mənə deyir. Şəhidin getdiyi döyüş yolunu mən niyə sənə deməliyəm? Bu 5 ildir xəstə canı ilə döyüş bölgəsində Gədəbəydən çıxmış daş kəsənə qədər, göy gölə qədər. Mənim uşağımı adım kimi, əminəm ki, öldürüblər. Elə bu anaların uşaqları da qətlə yetiriblər. Niyə açmırsınız? Niyə? Ona görə açmırsınız ki, qatil özünüzsünüz. Qatildən biz qatili tələb edirik. Niyə açmırsınız? Niyə? Axı mənim uşağım 44 gün müharibədə iştirak edib. Xəstə canım, məhkəmələrdən öncə məhkəmə var, Azərbaycanda məhkəmə var. Mənim uşağımı öldürənlər Şəmkir korpusunun zampaliti Manafovdur, Rasim Manafovdur. Hüquq müdafiəçisi Rəşadət Muxtarovdur. Komandırı Vüsal Sadıqovdur. Mən bu adları dəfələrlə 3 ildir deyirəm. Hansı, yəni dövlət xidmət, təhlükəsizlik xidməti araşdırım mı? Mənim uşağımı polislər, vilayət Eyvazovun polisləri güclə aparıb dəfin eləyiblər bataqlıqda. Mənim əgər uşağım zabitdirsə, 5 il vətənə xidmət eləyibsə, onun suçu budur. Heç bir qurum, nə müdafiə naziri, nə heç bir qurum mənim qapımı açmayıb. İndiyə qədər bir manat mənə yardım olunmayıb. Yasamal icra hakimi 3 ildir mənim qapımı açmır. Niyə açmır? Mən sual verirəm. Hani onların məmurların övladları? Onlar vətən müharibəsində iştirak edibmi? Mənim xəstə uşağım, əlində tibbi çanta, əlində silah, 3 il, 5 il vətən yolunda xidmət eləyibsə 44 gün müharibədə iştirak edib. Niyə görə onu qətlə getirdiniz? Saf idi, təmiz idi, vətənini sevən idi. Mən prezidentimdən o qədər istəyirəm ki, mən məmurlardan heç bir şey gözləmirəm. Prezident və onun xanımı, adamın evində problem olanda adam ailə başçısına müraciət edir. Mən də müraciətimin dövlətimin başçısınadır. Dövlətimin başçısı bizim bu anaların səsini, fəryadını eşitsin. Mən fəryad eləyirəm. Mənim səsimi eşitmirlərsə, balam, vay balam, ay balam, gəl mənim canıma, gəl məni bu baladan qutar. Mən balama səslənirəm, ölüyə səslənirəm. O qədər ki, diriyə səsləndim, dirilərdən bir hal olmadı. Ay balam, vay balam, nəşən balam, sənə səslənirəm. Gəl dur mənim yanımda, gəl səsimə səs ver. Bəlkə sənin, sənin ağını bunları tutsun, sənin. Mənim ağımı, mənim fəryadımı eşidib qiriyyətə gəlsinlər. Niyə qiriyyətə gəlmirsiniz, niyə? Biz sizdən
biri. Biz size övlat böğütmemiştik ki bizi mahv eliyorsunuz diye. Niye mahv ediyorsunuz bizi diye? Size sonuncu sözüm budur. Biz bu yoldan el çekmeyelim. Götürün bir avtomat gelin bizim hamımızı biçin. Son sizin şansınız bu. Eğer bizim sesimize ses vermişsinizse, bizim taleplerimize riayet elemişsinizse, götürün avtomat gelin bizi biçin. Ben doğulmağıma peşmanım, peşmanım doğulmağıma. Ben balamı istiyorum, statüsümü vermişsinizsə, getirin benim balamı ver. Az güzelim, Rəşadın anasıyam. Benim tələbim kızım, oğlumun statüsü. Benim oğlum 10 il bundan evvel hərbi xidməti vəzifəsi yerinə yetirərkən 11 nəfər qəzada həlak olublar. Hansı idarələrə getmişəmsə hamısı yox cavabı verir. Xidməti vəzifəni yazırlar, amma xidməti vəzifəni yazdıqlarına görə şəhiddir. Amma ki, döyüş bölgəsində olmadığına görə. Deməli, Azərbaycanın bütün hərbi bölmələrində əgər əskərlər hərbi formadadırsa, hərbi paltarda, hərbi giyimdə, qəzaya düşübsə, hərbi xidmətini eləyərkən necə olur şəhid adını vermirlər? Nəyə görə bizə yox cavabı verilir? Mən də Süraya müəllimənin sözlərinə qatılıram. İllərdir bu yollardayıq, balalarımızın haqqını tələb edirik. Biz də evlad böyütmüşük, məktəbə yollamışıq, əsgər göndərmişik. Bizim haqqımızı versinlər, biz də çəkilək oturaq evimizdə, balamızın haqqını istəyirik, qızım. Sizin qurumlardan hamısında prokurorluqda da getmişik, bütün idarələrə getmişik. Məhərrəm Əliyevin də qəbulunda olmuşuq, bizə söz verdilər, baxılacaq. Söz verdilər ki, düşür. Amma cavablar yazılanda hamısında yox etiraz cavabı yazılır. Nəyə görə? Bu qapılarda biz nəyə görə sürünməliyik? Biz məhkəməyə müraciət eləmişik bizim. Məhkəmədə bizə cavab yazıldı ki, döyüş bölgəsində olmadığına görə şəhidi statusu verilmir. Döyüş bölgəsi nəyə deyirlər? Əgər bu adamın əlində avtomat varsa, sərhəddə xidmət eləyirsə, sərhəddə terroristi tutursa, bu döyüş bölgəsi nəyə deyilir? Silah bu adamın üstündədirsə, güllərin qabağına gedirsə, bu necə ola bilər? Bu vətənin əskəridir də, bu Azərbaycan dövlətinin əskəridir. Başqa dövlətin əskəri deyil ki, qızım. Ona görə bizə bütün analar, bütün valideynlər, hamı bu uşağının haqqını tələb edir. Bizə başqa heç nə lazım deyil. Bir dənə balamızın statusunu, şəhidlik statusunu versinlər, bizə çəkilək oturaq evdə. İbayev Ofeliya Rafiq kızı. Şəhid İbayev İsmailin bacısıyam. Həmən gündən selin suyun içində anam, atam, qaşqının çığlıqda, çiğinin su kəsə-kəsə anam bala böyüdür, saxlayıbdır, verib dövlətə ki, gelsin vətənə xidmətə versin. 2012-dən 11 ildir bu yollarda qalmışım. Atam həmən gündən xəstə olubdur. Anam da 11 il bu yollarda qalmaqda əyağı şəkər tapıbdır, əyağı kəsilibdir. İcra hakimiyyəti bir dəfə olsun qapımızı açıb deməyibdir ki, nə yaxşı sənin balan şəhid olub. Nədir, nədir, statüsü yoxdur ona görə. Axı, mənim qardaşım, mənim anamın günahı nədir? Həm balası getsin, həm də 11 il bu yollarda qalsın. Niyə, bax, dövlətimiz niyə bizim kimi? Axı, mənim qardaşım da evimizdə ölməyib, axı, əlində avtomat, əynində əskər paltarında. Mənim anamın, mənim valideynlərimin günahı nədir? Mənim bu günahım nədir? Bu 11 ildir bu yollarda qalmışıq. Mənim qardaşımın ya qardaşıma dövlət versin, ya da satsın versin. Nə eləmişik? Bizim günahımız nədir bu yollardan biz çəkiləyin, oturağın bir yerdə? Yəni, prezidentimizdən xahiş eləyirəm ki, mənim də qardaşım 44 gündə bala itirən analardan mənim anamı nə eksikdir? Mənim anam da ev bayrağa bükülü bala qucaqlayıbdı, tabut qucaqlayıb, o qara xəbəri eşidirdi. Bir qardaş üçün, bir bacı üçün nə deməkdir o tabutu, bayraqlı qardaşın tabutu qucaqlamaq nə deməkdir? Biz də o 44 gündə bala itirən anaları o necə tabutu gözləyib, nə tər tabut qucaqlayıbdı, bayraqlı əskər yolu gözləyibdi. Elə qara xəbər eşidib, biz də o travmanı almışıq. Bizim ailə də, atam da, anam da, qardaşım da 11 ildir travmadayıq. Atam xəstədir, anam da 11 il bu yollarda qalmaqdan əyağı kəsilibdir. Xahiş eləyirəm ki, yəni mənim qardaşımın haqqı verilsin. Biz də bu yollardan çəkiləyən günahımız nədir bizim? Səbəb odur ki, deyir ki, heç biz dalınca getməmişik imkansızlıqdan, Naxçıvanda olubdur. Nə dövlətimiz köməklik eləyib, nə əskərliyə
çastına gedə bilmişik, nə sağ vaxtda da gedə bilməmişik. Yəni uzaq olduğu üçün, pasportu olduğu üçün. İndi də deyir ki, statusu əski, öz-özün öldürüb. Mənim qardaşım niyə öz-özün? Ekspertiziyadan qısa məlumat sənədlərində nə yazılıb? Ölüm səbəbi yanında olmamışıq, deyir öz-özün öldürüb. Niyə özün-özün öldürməlidir? Ekspertdə qəsd etmə yazılıbdır. Mən də Azərbaycan hərbi xidmətinə göndərmişəm, dövlətimizi qorumağa göndərmişəm oğlumu. Ali təhsilli, 22 yaşında getdi, hərbi xidmətə gedibdi. 8 ay qulluq eləyibdi, Murovda dağın başında qulluq eləyibdi. Məhkəmədə belə o Quran adamları 300-ünə qədər cəllə pul istəyirlər. Bizim yollarımızı öldürüblər, bir dəfə demirlər ki, sizə nə lazımdır, nə olur? Qarda gələb, Murovdan düşürdü gətirəndə, əyağım qar donurmuş da, bir metrə qarın içində gələb. O danışıb, makro telefonla danışıb, yarım saatdan çox gözləyib onu. Danışıb, qutaranda sonra deyib, dur gedək, deyib, gedə bilmirəm, əyağım donurdu. Deyib, durma, son vurarım səni, oğlum deyib, vura bilmərsən. Onun üstündə alnından tükürlər. Bu ifadələri makro özü deyib. Özü deyib, bəli. Deyib, araziyə Rövşən qızı. Maçın postundan. 15 yaşın əskəri, döyüşüb medal qazanmış oğul, manqa komandiratıdır, öz dadına intihar qoydular. Necə intihar? Özünə qəsd. Nə vəziyyətdir? Çənə altıb. Güllərinə çənə altıb? İki güllə izi var, bir alnından bir çənə altını. Amma ekspert rəyi bir dənə verildi, çənə altıb. O elə özünü öldürən oğuldur da, 15 ay orada niyə zülüm çəkirdi ki o dağın başında? Elə bəhər başdan özünü öldürər da, heç döyüşə girməzdi, medal qazanmaz. 87 günü qalmışdı gəlməyinə, medal qazanan oğul özünü öldürər. Siz ölümdən qabaq əlaqə saxlardınız, həmin günü danışmışsınız. Bəli. Necə o, məsələn, necə, nədənsə narazılığı var? Heç bir şeydən. Ağa yazılımdırdı, səniyən razıdır. Üçün ağa Emir Mahmud anası. Mən övladımın ölüm səbəbən, yəni ki, dəqiqə gücü bilmədiyimə görə, heç zaman danışa bilmirəm. Mən övladımın işin, yəni anıqmadan bir gün sonra müəmmalı şəraitdə ölüb, xəsarət izləri olduğu halda xəstəyin yaşı vaxtdan bulur. Yəni ki, mən hərdə ölüm səbəbi, dəqiq bilmirəm, necə olur. Bəs əskərliyə göndərməmişdən qabaq komissiyadan keçirilməyir. Nə yazılır komissiyanın cavabına? Bəs xəstəliyi nəyə yaşayır? Xəstəlik yolu, plafonat güvayinəsi vurulur. Yıldırım sürətdə gülüs vasikulit adı verilir. Bilmir də... Nə üçün vurulmuşdur? Nə ağrısı var idi ki? O cür ağrı iğnə vurulur. Güva qızması var, yox. Bir güva qızması var, yemiş. İğnə vurulur. Ondan sonra bir dəqiq bilmirəm də mənim uşağım hansı şəraitdə, hansı vəziyyətdə ölüb, yəni dəqiq bilmirəm. Siz ekspertizada nə bildirilib? Ekspertizanın rəyində xəsarət izləri var, elə deyək ki, yüngül xəsarət izləridir. Təxliyə zamanı yazılıb. Təxliyə zamanında nə hadisəsi baş verib bilmirəm. Yəni, mən evladım, dəqiq bilmirəm də evladım hansı şəraitdə ölüb. Elə deyək ki, kalətin izləri, sıyırırlar, yəni ki, qansızmalar, yəni elə bir şeylər yazılıb da. Amma yüngül yazılıb, hansı şəraitdə o baş verdiyin deyilmiş. Andıçmə mərasımda iştirak eləmişik. Bir gün sonra elə bir ki, Müdafiə Naziri tərəfindən televiziya kanallarında belə bir söz işləndi ki, yəni xəbər verildi ki, Geronboyda ensaylı hərbistənin maşını dağdan açdı, 2 nəfər öldü, 2 nəfər yaralandı. Yəni elə bir, bilmirəm, amma dəqiq bilmirəm, çox o mənim övladımda. Mən o prokurordan soruşanda, yəni dedi ki, bu şeydir, İstimdə qatıran prokuror Əmrah Mehdiyevdən soruşdum ki, yəni mən belə bir şey işitmişəm də, bu mənim övladımın ölümü ilə bağlıdır. Dedi, yox, başqasıdır. Dedim, onda başqa həmin ölən əskərlərin adını verin, bəlkə mən bilmirəm. Yəni ki, şeydir, mənim bildiyimə görə, mən eşitdiyimə görə mənim övladım bir gün qabaqdan öldü. Yəni ki, bildiyimə gəlir. Yəni, o dəqiq bilmirəm, yəni də qəzada ölməyi də dəqiq bilmirəm. Orqanları yerində deyil. Orqanları burdan icazəsiz, yəni əgər əsgərim, mənim də qardaşımın orqanları yerində deyildi. Burdan yarıb biz aşağıya gedərəm qardaşımın başına. Qəsəbiyə çata-çatda bizə xəbər veriblər ki, tabut gəlir. O vaxtdan elə mənim atamın qıçaları tutuldu, anam da bax 11 ildir yollarda, anam şəkər taxtı elə 11 ildir yollarda qala-qala indi də əyağı kəsilir. İcra hakimiyyəti bir dəfə olsun gəlib qapımızı açıb demirdi ki, nə yaxşı sərin balan yürüdü. Mənim anam, mənim qardaşım, heç bir uşaq orqan üstündə gəlmiş uşaqdır.
Həmi öldürürlər, həm deyib, parçalırlar, elə bir vəhşidirlər. Qarpız kimi yarırlar, balık kimi yarırlar, hamısı bütün çanatını çarpılabilirlər. Zeynalova, Könül Zeynalov, Əzzamanın valideyniyə. Mənim də uşağımın 39 günü qalmışdı gəlməyinə. Mənim də uşağımı, heç nə, 3 gün telefonu online qaldı. 3 gündən sonra mənim uşağımın xəbəri gəldi. Bir gün qalmış zəng eləmişdim, danışmışdım uşağımla. Amma bir dənə bir şey oldu ki, yəni qardaşına zəng elədi 1-2 gün qabaqdan. Dedi ki, bəs burada çox şeylər baş verir. Bir dənə sağ salamat qurtarım, gəlim hər şeyi danışacağım. Mən də bütün analar kimi, bütün valideynlər kimi, mən də balamın statusunu istəyirəm. Biz balamızı dövlətimizə, yəni hərbi xidmətə, yollamışıq uşaqlarımızın, yəni əskəriyinə yollamışıq da. Biz başqa yerə yollamamışıq ki, biz yollamamışdıq. 18 yaşında biz uşaqlarımızı verək, öldürsünlər, açsınlar, gətirsinlər üstümüzə. Mənim uşağım elə uşaq vaxtından elə bayrağını sevib, vətənini sevib. Elə bayrağını da sevə-sevə getdi. Mən dövlətimizdən balamızın statusunu istəyirik. Hamımız, yəni biz bu qədər deyilik. 100-ə yaxın valideynlər var. Hərəsi bir cürə xəstədir, hərəsinin bir cürə dərdi var. 4 dəl sənətinə uşaq göndərmişəm. Anısı mədən bir gün sonra digər meydana var, uşaq əzib. Bizim uşağımıza hərbi hissə komandır olub. Amma indi cinayət şəxsini bulan. Deməli, tərtər hadisələrində o cinayət olub. Nətər olur? Əgər bu cinayətçi var isə, nətər mən olsun 2018-də? Nətər olur bu hərbi hissə komandını qoyublar? Kim qoyun bunu? Mən uşağımı qatına vermişəm onda. Mən hərbi hissəyə vermişəm, dövləti qorumağa vermişəm. Hərbi geyimdə olub, o əsgər olub, da soldat olub, düzdür. Ona niyə şəhidli islatlı verimlər? 2004-cü ildən bu yana mənələr. Bu yollarda yani, məmurları da posta dedik ki, dedikcə, hansı ərazidə? Yəni hansı? Daşqəsan. Sərhət tərəfdə. Bəli, sərhət. Müraciət, özüm də tək müraciət eləmişəm. Müraciətlər ilə əks cavablar gəlir ki, sizin uşağınıza düşmür. Nəyə görə? Bu hərbi formada olur. Hərbi geyimdə ola olar. Mən hərbiyə göndərmişəm. Niyə görə, məsəl üçün, bu şəhərli istansı deyil? Gətir, indi sözlərin belə deyirlər də. Elə gəlib, oğlum deyib ki, sən silahla niyə girmirsən içəri? Olmaz axı qanunda gərək bunu aşağıda gizlə verəkdir, keçəksən. Sən kimsən ki, mənə belə əmr verirsən, elə bir güllə ilə uşağım da orada keçir. Ancaq ki, bunların heç birinə inanmıram. Oğlum faktiki nəsə bilirdi. Çünki mənə qayıtdı, dedi ki, ana, sənə burada satqınlıq var, gəlir sənə bir kəlmə dedi ki, sənə söyləyəcəyəm. Elə o söyləməklə də oğlumu ortadan götürdülər elə həmin günü. Evinin sırağı söndü, nəslin kökü bir dənə uşaq yoxdur, heç nə yoxdur. İnanırsa ki, evdə qalmalıdır. Evimin, oğlumun umuydu evi üstümə gəlir. Dövlətimiz kondisionerin altında nə yalanla otururlar. Bu boydanalar yollarda qalıb, kondisionerin altında oturub. Dövlətdən nəyə görə pul alırlar? Bak, bu boyda analar gözyaşı töküb, həm ürəyində bala dağı, o polislərin qabağında, qışda, yağışda, istidə, o polis qabağını kəsir, bu polis qabağını kəsir, yollarda qalırlar. Həm ürəyində xəstəlik, canlarında xəstəlik. Bəs o kondisionerin altında nəyə oturub dövlət pul alır? Nəyə oturub bəs bəs? Polis var. Nəyə oturub da polis yoxdur. Polis olsaydı mənim uşağımı güclə aparıb güclə. Vilayət Eyvazovun polisləri zorla aparıblar mənim övladımı, bastırıblar zabiti, bastırıblar zibilliyi də. Sonra da gizli nömrədən onun qatilləri zəng eləyib ki, o şeydir, o fəxri xiyabanda bastırılmamalıdır. Niyə? Bugünə kimi Vilayət Eyvazov nə bizim cavabımızı verir, nə məktubumuza cavab verir, nə bizi qəbul eləyir, nə bizim xahişimizi yerinə yetirir. Mən bilmirəm, Vilayət Eyvazov nəyə xidmət edir və kimə xidmət edir? Əgər bizə xidmət edirsə, vətəndaşa xidmət edirsə, araşdırsın, görsün ki, həmən gün hansı polis bu hadisəni törədib, mənim uşağımı zorla aparıb, bastırıb orada. Niyə? Çıxarsın, həmin polisi cəzalandırsın. Dursun, bir də məmur mənə desin, hərə özünü bir yana atır. Nə burada hüquq var, nə burada, nə bilim, polis var, heç biri. Hərə öz cibinə, öz mənfəti üçün xidmət edir. Elə bir yer qalmayıb. Qalan məktublar eyni cüallardır. Nə qərar verilib buna? Qərar verilib ki, intihar eləyib.
Babala, polis bu, həkim olub, bunda silah olmayıb. Bu, hardan gətirdi silahı özünü intihar elədi? Yasamal qəbristanlığında. O, su altında qalan gündür. Bəli, su altında qalan gündür. Gətirildi, onu gətirmir. Ki, ona status verməyib ona görə. Bu adam 5 il can qoyur bir şeydə, hərbidə. Özünü öldürürsə dövlətdir günahkar. Yıxılır, ölürsə pok vurdu, özünü astı, özünü güllüklə öldürdü, avariya düşdü. O da günahkar dövlətdədir. Kondisionerin altında oturan, o hərbi hissədə oturanlar da günahkar. Niyə yol verir, əsgər öz-özünü öldürür? Niyə yol verir, əsgər öz-özünü asır? Niyə yol verir, əsgəri top vurur? Niyə yol verir, əsgəri, əsgər yoldaşı günlüklə vurur? Bəs o hərbi də oturub, o kondisionerin altında oturanlar nəyə görə pul alır ki? O boyda, bu boyda analar da həm bala dağı çəksin, həm yollarda qalsın, həm də desin ki, sənin oğla saç düşmür, sənin oğlun və məni gülləsinə gəlməyibdir.